gözlər saatda, axşam 11 tamamda. Ailənizin xəzərində, nəsib olsa efirdə. Maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək maraqlı rubrikalar. Hamı həyəcanla gözləyir və budur qarşınızda. Nəsib olsa, bir saat ərzində sizinləyik. Nəsib olsa, xoş anlarımızı bölüşəyik. Nəsib olsa, həftə içi hər gün. Nəsib olsa, görüşərik. Nəsib olsa, bir saat ərzində sizinləyik. Nəsib olsa, xoş anlarımızı bölüşəyik. Nəsib olsa, həftə içi hər gün. Əgər Nəsib Olsanın soundtrackini eşitdinizsə, deməli, bu vaxt bizim vaxtımızdır. İnsanlar da elədir. Onları səsindən, əməlindən, gördüyü şeylərdən, mahnısından, işarəsindən, saçının telinin formasından belə tanımaq olur. Nə yaxşı ki, biz elə iz qoyuruq ki, pozitiv olaraq, bir keyfiyyət olaraq siz bizi tanıyırsınız, bilirsiniz. Və bu gecə kimlər gəldi, kimlər getdi, biləcəksiniz. Təbii ki, Azərbaycan telemekanının yeganə, iki mərtəbəli gecə şovsu Nəsib olsa başladı dostlar. Nəsib olsa başladı. Hə, qonaqlarımız da uzun illərdir ki, onların yaradıcılığına görə, ifalarına görə, özlərinə görə, tərzlərinə görə tanınırlar və sevilirlər. Təbii ki, bir qonağımız artıq Nəsib olsa da olub. Amma xanım qonağımız ilk dəfədir ki, Nəsib olsaya təşrif buyurub və onunla da maraqlı söhbətlərimiz olacaq. Hər iki qonağımız həm mahnıları ilə, rubrikalarda iştirakları ilə sizi əyləndirəcəklər, həm də özləri əylənəcəklər. Çünki biz Nəsib olsa komandası olaraq hamı üçün əyləncə nəzərdə tutmuşuq. İlk qonağımız Gözəl xanım. Uzun illərdir ki, öz gözəlliyini, təravətini qoruyan və təbii ki, səhnəmizin Barbisi deyirik. Çünki elə geyimi ilə, imici ilə bir gözəllik, bir işıq saçır. Azərbaycan Respublikasının əməkdar artisti Gözəl xanım. Ruhəngiz Allahverdiyeva gəlir dostlar! Güllü çiçəkli Ruhəngiz xanım üçün Edelweiss-dən gözəl, təravətli, öz bağımızın gülü. Bəli, paltarınıza da düşür. Xoş gəldiniz, nəsib oldu. Siz də gəldiniz bu gecə şovumuza. Çox arzulayırdım sizin verilişdə olum, həqiqətən. Hərçəndir ki, neçə illərdir səhnədəyik, televiziyalardayıq.
verilişlərdəyik, amma elə verilişlər var ki, adamın doğrudan ora istəyi olur. Şəxsən mənim həm sizə olan hörmətimdən, həm də ki, doğrudan da istəyirdim ki, nəsibin verilişində olum. Və nəsib oldu bu axşam Ruhəngiz xanım qonağımızdır. Xoş gəldiniz, buyurun. Xoş gününüz olsun. Əyləşin, hər zaman siz gələsiniz. Maraqlı söhbətlərimiz, maraqlı rubrikalarımız olacaq. Mütləq izləyin, nələr olacaq, nələr olacaq. Amma bax, növbəti qonağımız... Elə bilin ki, danışıb gəlmişsiniz. İkiniz də bahar təravətli, yay əhval-ruhiyyəli, maşallah gül çiçəkli, pozitiv rəngli, üzünüzdə təbəssüm. Ümumiyyətlə, indi bilirsiniz kim gəlir? 7 qat baba çempionu. Yenicə 7-ci dəfə baba olan, amma hər nəvəsi dünyaya gələndə 10 il cavanlaşan, 6 qız... Bir oğul nəvəsi olan Azərbaycan Respublikasının xalq artisti Samet Skazal, Samet Zelal. İnşallah 10 nəvəsi olsun. Səməd Səmədov gəlir dostlar. Geçen ömrüm bir zaman esiba Dargındı bu dünya insanlara Ay yalan iller dönür bir anlara Ömrümüz geçir dolur yatlara Öten öptüp geçen geçir Bakma dostum geri Gergin günlerini Hatırlama İnan dostum her fəslin Öz zamanəsi var İnan ki her yaşın Öz gözəlliyi var Üzündəki çizgilərinin Saçındakı beyazların İnan mənə dostum Öz yaraşı var Qəlbimdəki incilərinin Yaşa dolan illərinin İnan ki her yaşın öz güzelliği var Arzular uzağa bizi aparır Görünür insanın sonuna qədər Üsala çatma ümidi qalır Ötən ötüb keçən keçir Baxma dostum geri Gəldin günlərini hatırlama İnan dostum hər fəslin Öz zamanəsi var İnan ki hər yaşın Öz gözəlliyi var Üzündəki çizgilərinin Saçındakı bəyazlarının İnan mənə dostum Öz yaraşı var Qəlbimdəki incilərinin Yaşa dolan illərinin İnan ki hər yaşın Öz gözəlliyi var Saçındakı beyazların İnan mənə dostum Öz yaraşı var Qəlbimdəki incilərini Yaşa dolan illərini İnan ki hər yaşın
güzel bir ifa. Yüzündeki çizgilerini, saçındaki beyazlarını, İnan bana dostum, öz yaraşıma. Kendimdeki incilerini, yaşa dolan illerini, İnan ki her yaşın öz güzelliği var. Bəli, Səməd Səmədov, Respublikanın xalq artisti. İnan dostum, hər yaşın öz gözəlliyi var. Bravo. Həqiqətən, hər yaşın öz gözəlliyi var, Ruhangiz xanım. Allah xeyir eləsin. Maşallah, bu yaxınlarda elə bir yerdə, 5-də 5-də idik. Aha. Hə, bugün də bir yerdik. Xəzər bizi sevir, biz də Xəzəri salam sevir. Azərbaycan, salam çox sevimli Xəzər tamaşaçıları. Xəzər ailəsi, salam, axşamınız xeyir, nəsibin fanatları, axşamınız xeyir olsun. Bəli, bəli. Xoş gəldiniz, xoş gəldiniz. Xoş gününüz olsun. Amma ilk dəfədir ki, deyəsən, 7 qat baba olandan sonra efirə çıxmışsınız, hə? Bəli, bəli, bəli. Necədir o his? 7-ci nəvə. 7-ci nəvə. Oğlandır da. Anar oğlumun 3 qızı var. Allah saxlasın. Deməli, bunlar elə biliblər ki, oğlan gəlir. Aha. Bunlar elə bilirlər ki, oğlan gəlir. Aha. Söhnürdülər ki, nəhayət 3 qızdan sonra 4-cü oğlan gəlir. Bu da qız o. Ay Allah, cənnətin VIP lüks otağı qarantidir. Cənnətdə lüks. Bir var VIP, bir var lüks. 3 qızı olan ata, bilirsiniz də, deyirlər ki, cənnət birbaşa reisdən, amma 4 qız atası, Allah saxlasın. Sağ ol, sağ ol. Allah verən paya, şükür etmək lazımdır. Özü də gör, Ramazan ayında gəlib. Ramazan ayında gəlib. Maşallah. Özü də nəsib, sənin verilişində bu açıqlamanı verdim ha. Əla, əla, eksklüziv. Eksklüziv. Eksklüziv, mən də onda baxıram sizə, maşallah, rəngarəngsiniz. Elə bizim ən rəngarəng sponsorumuz Sopsan boyalarına təşəkkürümü bildirirəm. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuritan qrupu, yol cizgi boyaları, dekor mineral suvaq, qafil metlaq yapışdırıcıları, granit kley, su izolasiya sistemləri ilə yanaşı, poliuritan köpük və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz, 5-cə dəqiqəyə elə yerindəcə mağazadan ayrılmadan əldə edə bilirsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə Sopsan dünya boyandıqca gözəldir. Tək balalar, nəvələr çox olsun, amma ailə sayı artanda gələ yemək dəstinin də sayı artsın, sayı artsın amma keyfiyyətlisi olsun. Karacadan olsun, şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Karaca daha bir yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Karaca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı və evlilər üçün sadiqlik rəmzidir. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəsti alın, 7 parça granit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Karaca, paylaşacağımız çox şey var. Hə, dəyərli qonaqlar, hərə bir iz qoyur bu show biznesdə. Musiqi aləmində siz ən çox hansı cəhətinizlə göz önündə olmuşsunuz, iz qoymuşsunuz? Ən çox nə ilə seçilmişsiniz, fərqlənmişsiniz? Ruhangiz xanım, buyurun. Biz, ikimiz. Yo, ikiniz yox da, ayrı-ayrı, hərəniz özünüzə görə. Öz sahəmizdə, aha, hər kəs. Biz show biznesə elə bir yerdə gəlmişik. Bəli, bəli, biz... Çoxdan oxusaq da, deməli, təbii ki, efirlərə, show biznesə, bəli. Bir 20 il bundan qabaq. Əlbəttə ki. Onda show biznes yox idi. Çox olar. 20 ildən çox olar. Biz birlikdə gəlmişik Ruhangiz xanımla. Özdə o vaxtı çox görkəmli oxuyanlarımız var idi. Aha. Çox tanınmış, azıydı, amma... çox populyar tanınmış müğənnilərimiz var idi. Biz Ruhangizlə gəldik, belə elədik. Çəkinin qırağa. Və deməli, müsabiqədə, duetlər müsabiqəsində
biz grant aldıq. Bəli, Heydər Əliyev sarayında, bəli. 5 dənə nominasiya var idi. 5 nominasiya var idi. Deməyəcəm, atların çəkməyəcəm. Hamı atlı, sanlı, hamı populyar müğənnilər idi. Və biz birinci yeri götürdük Ruhan Gizli. Ay maşallah. Bəs ondan sonra sizi bu sənət aləmində, şov biznesində fərqləndirən əsas cəhətiniz hansı oldu? Əsas cəhət ayrı-ayrılıqda. Ayrı-ayrılıqda. Ayrı-ayrılıqda nə bilim valla. Nənə, səhniyə elə bil ki... Ruhangiz xanım öz yolu ilə getdi. Getdi pillə zirvəyə. Və mən də artıq... Bilirəm, o yolda nə ilə fərqləndiniz? Qeyimlərimlə, oxumağımla, ifamla, təbii ki, müğənni üçün həm səhnə mədəniyyəti, həm ifası, həm qeyimləri və oxuduğu janrlar, təbii ki. Bəs Səməd müəllimin fişkası nə idi? Bir də ləqəbi. Ləqəbi, Barbie. Bəli. Bəli. Səməd müəllimin fişkası nə oldu? Deməli, Parniz Baku məni əyəm tək Azərbaycan tanıyırdı o vaxtı, 20 ildən çox. Parniz Baku qayıtdılar ki, Samet Qazal, Samet Zil. Bu artıq oldu brend, brend bütün dünyaya. Hara gedirdim, hansı ölkəyə gedirdim? Deməli, salam mələkimdən qabaq, Samet Qazal, Samet Zil. Artıq məni də bütün dünyada tanıyırdılar və mənim disklarım, mənim kasetlərim polkalarda qalmırdı. Toz altında qalmırdı. Səmədin diski çıxan kimi o saat bütün dünyaya... Maşallah, maşallah. Əla. Və bir də ikimizin ilk duet oxuması. Yəni, bizdən öncəkilər oxumuşdular, amma bu şov biznes yaranandan bizim ikimizin dueti partlayış yaratdı. Partlayış yaratdı. Amma əminəm ki, növbəti rubrikamızda söyləyəcəkləriniz də partlayış yaradacaq. Çünki etiraflar səslənəcək, dostlar. Ənənəvi rubrikamız nəsib olsa... Eytiraf olsa. Ruhəngiz xanım, həyatınızda heç kimin bilmədiyi, heç yerdə səsləndirmədiyiniz eytiraf, qısa olaraq, amma elə bir eytiraf olsun ki, yer-yerindən oynasın. Valla o qədər həyatımızda hadisələr olub ki, hansını eytiraf edəsən, deyəsən. Heç kimin bilmədiyini. Heç kimin bilmədiyi. Uşaqlıqla bağlı ola bilər, gəncliklə, yəni... Var, amma deyə bilmirəm axı. Niyə? Bərikə deyəsiz. Yox. Sonra onu başqa cür düzəldirlər. Yox, başqa cür düzəldirlər. Bilirsiniz, mən bir söz deyim də, biz hansı sözüsə deyiriksə efirdə, artıq sosial şəbəkədə o yazılır. Buna mən gözəl baxıram, burada bir şey yoxdur. Amma görürsünüz ki, tamaşaçı qınağı var. Oxuyurlar, başlayırlar, bizim nəyimizə lazımdır, siz necə yaşayırsınız, nəyimizə lazım, siz əziyyət çəkirsiniz. Belə şeylər yazanda insan sınır. Yəni, mən belə şeyləri qəbul eləmirəm. Bizdə qalmaqal yoxdur onsuzda, nəsib olsa da... Yox, sizdə yoxdur, amma sosial şəbəkə yazan kimi artıq orada yazacaqlar. Elə etiraf eləyin ki, qalmaqalsız olsun. Olmur əxə. Belə olsun. Nəsə bir xobbinizlə bağlı, uşaqlıqla bağlı mı? Yəni... Çox yaxın çevrənizin bildiyi, doğmalarınızın bildiyi. Birini deyim də. Deyir, məmə biləcəklər, deyir, biləcəklər, deyəcəklər hələ. Nə bilim, valla. Uşaqlıqdan, nə bilim, çəkdiyim... O ki, qaldı mənə. Əziyyət zəhmət ki, var. Yəni, mən buna indi düzdür, biznes deyirlər, ticarət deyirlər. Mən 8 yaşımdan belə başlamışam. Toylar? Yox. İndi alver edənə nə deyirlər? Alverçi demə, bəli. İndi biznesmen odur. Biznesmen böyük bir işlər görür, yəni ticarətdə. O vaxtı alver edənə spikulant. Yəni ki, yəni uşaqlıqdan... Spikulantka. Yəni uşaqlıqdan, yəni ki, bu işlə məşğul olmuşam. Yəni necə olmuşam, yəni mənim anam gedirdi Moskvaya, mal gətirərdi, mən onları... Namalları. Yəni, o zaman kimi də, o vaxt izin yox idi, icazə yox idi. Ən yaxşı satılan hansıydı? Ən yaxşı satılan belə. Elə pal-paltar olurdu da, o vaxt axı yox idi belə şeylər bugünkü kimi. Deyir, nə vaxtdan ticarətə başlamışsınız? Amma o əziyyətlərlə, o zəhmətlərlə mən bugünə gəlmişəm. Deyir, nə vaxtdan ticarətə başlamışsınız? 8-ci sinifdən açdı o, yəni bu da 8 yaşından. Bu əziyyət deyildi ki, körpə bir bala üçün. Amma ailəmiz dolanmalı idi.
Amma iki dəfə deyirəm. Amma burada nə var ki, zəhmət çəkmişik, əziyyət çəkmişik. Bax, o zəhmətin bəhrəsini indi görürsünüz. Təbii. Ki siz Təbii. Hər qəpiyin, hər qəpiyin... Öz cehizlərimi özüm, yəni filarmoniyada çalışanda özüm öz 15 manat sut üçün deyək, həftəli yalardıq, oranın solisti idim. O 15 manatı qastrola gedəndə görürsünüz qazan, tava, belə cehiz alıb yedərdim. Ay, nə gözəl. Təşəkkürlər Rahəngiz xanım, o illərə qaytardıq sizi də. Allah zəhmətinizi, əziyyətinizi heç zaman yerdə qoymasın. Təşəkkür. Və təbii ki, halallıqla, əziyyətlə qazanılan qəpik belə olsa, insana baş ucalığı gətirir. Heç kimin boğazından kəsmirik, heç kimə pislik eləmirik və halallıqla, alın tərimizdən işləyirik və pulumuzu qazanırıq. Bax, ən gözəli də elə budur. Alın tərimizdən qazanaq, alnımızı silək, tərimizi silək, keçid alırıq Səməd müəllimin etirafına. Deməli, mən indi açıqlama verəcəyəm. Onu hələ heç kəs bilmir. Mən Bülbül adına məktəbi bitirməmişəm. 9-cu sinifdən məni qovublar məktəbdən. Çünki özümü pis apardım, xuliqanıydım. Xuliqanlığın hansı növü zəhmət olmasa, xırdalığa gedək, xuliqanlığın hansı növü? Maddəni deyil, maddəni. Çox davakarıydım. Çünki elə küçədə yaşayırdım, elə məhəllədə yaşayırdım. Bakının göbəyi hardadır? Bakının göbəyi İçəri şəhərdir. İçəri şəhər. Mən İçəri şəhərliyəm. İçəri şəhərliyəm. Çox xuliqanıydım, davakarıydım. Məni, deməli, Bülbül adına məktəbdən harada Fərxar Bələrbəli oxuyurdu, harada Müslüm Maqamayev oxuyurdu, harada Polad Bülbül oxuyurdu. Məni o məktəbdən 9-cu sinifdən qovladılar. Necə qovladılar, Səməd müəllim, nə dedilər? Yəni ki, dava, qırğın, xuliqan idim də. Çağırdılar sizə, nə dedilər? Dedilər ki, valideynləri çağır, valideynlər gəldilər, dedilər ki, Səməni burada bundan sonra oxumayacaq. Bunu akışlə çevirəm. Aparın bunu İdman Akademiyasına, geçsin orada dava eləsin, hə? Yox, mən getdim gəmiyə, atam məni gəmiyə düzətdi, orada... Gəmiyə də, gəmi də Amerikaya gedirdi. Yox, gəmidə mənə verdilər Şvabra. Şvabro, pol siləm. Mən bütün günü, deməli, polları silir. Kayutaları yurdum. Sonra, bilmirəm, deyim ya, yox. Deyim. Tuvaleti də yurdum. Bəli. Ana bu lezvanı get. Dərsi ki, oxumadı. Gedin. Mən bu etirafı edirəm. Səməd müəllim. İndi amma, təbii ki, o günləri yadınıza salırsınız. Deyirsiniz, bəlkə də gərək oxuyardım, hə? Bəli. Yəni, bir peşmançılıq varmı? Ki, suluq şagird olmazdım, gələk bitirərdim axıra kimi. Yox, əlbəttə ki, o məktəb idi. Həyat məktəbi keçir. Həyat məktəbi idi. Var olasınız, Rəngiz xanım. Həyat məktəbi olanda maraqlı olur həyat insan. Təbii ki, həyat məktəbində də sevgi dolu, gözəl nəğmələri olanda gözəl xanımdan daha maraqlı olur. Nəsib olsa da Rəngiz xanımın ifası ilə davam edirik. Buyurun. Sevgi nağmesini yazacağım. Bilirim ki
koparsa da tufan. Bilirəm ki, gələcəksən, beste yordum məni hicran. Bu gecədən keçəcəksən, kürək koparsa da tufan. Ay hara baxır, sevinir bu gecənin yarısı. Gözyaşlarımda sənin adını yazıb gecələrin adı yox. Gecələrim qaranlıq. Yalvarıram sənə heç olmazsa bircə dəqiqə yuxuma gəl bir anlıq. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaq aşıq olmadım. Sən bir başqasan yar. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaq aşıq olmadım. Sən bir başqasan yar. Sənə ehtiyacım var. Mən sənin həyatımda filmlər kimi, sən həyat nağılımsan. Biz dünənin yadları, sevgi tarixində bugünün doğması. Biz səninlə ayrı can, ayrı bədəndə bir ürəyin vurması. Deyilən sözlə oynasaq uşaq kimi, onda bizdə bir şey alınmaz. Biz alovuq buzla oynasaq uşaq kimi, dualarımız qəbul olunmaz. Hər deyilən sözlə oynasaq
uşak gibi onda bizde bir şey alınmaz. Biz alabuk buzla oynasak uşak gibi dualarımız kabul olunmaz. Tesadüf mü ya zaruret soruşmadım. Belki de büyük bir kebahet danışmadım. Şekillerle tek başıma dalaştığım ayık sayık gecelerde fikirlerle bir yatağa uzandığım gecelerde Nergis, subaylığın ya da düşer.
Her görende sen neredeyiz, yüreğim ona düşer. Sensin koyma hem nergis, subaylık ya da düşer. Tekliğime o düşer subaylığın, ya düşer ayaman ayaman ayaman. Tekliğime o düşer subaylığın, ya düşer ayaman ayaman ayaman. Sizi Fuga divanına dəvət edirik. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebelləri və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebeldə 2017-ci il kolleksiyalarında Ramazana özəl bu müqəddəs ayda 50% endirim kampaniyası sizə təqdim olunur. Vaxt itirmədən bu kampaniyadan yararlanaraq siz də zövqünüzə oxşayan rahat mebellərə sahib olun. Ramazan ayının sonuna kimi 50% endirim. Babək prospekti 21/99. Bizimsə rubrika seçimimiz sual olsa. Dəyərli qonaqlar, hər hənizə 5 sual səsləndirəcəm. Sürətli sual verirəm və sürətli qısa cavab almaq istəyirəm. Ruhəngiz xanımdan başlayırıq. Hazırsınızsa başladıq. İdman üslubunda nə vaxt geyinirsiniz? Dağda bağda olanda. Şov aləminin ən gözəl, ən baxımlı qadını kimdir? Kim gözəl geyinir o? Sizdən bir də olacaq? Təbii ki, hər birimiz tək gəlirik, əl izimiz də təkdir. Qəlbiniz qırılanda təmiri necə olur? Allahdan. Sevib sevildiniz? Həmişə. Səməd müəllim, sizi qısqanan insana deyəcəyiniz bir kəlmə nə olardı? Necə məsləhətdir? Hər yaşın öz gözəlliyi var. Siz özünüzü hansı yaşda hiss edirsiniz? Neçə yaş verirlər, elə o yaş. Öz içinizdən neçə yaş gəlir? Yəni, mən özümü bu yaşda hiss edirəm. Mən özümü bu yaşda hiss edirəm. Neçə yaşda? 25. Ay, maşallah, yubiley də təzə olub, ha, yubiley təzə olub. 25 yaş, maşallah. Səməd dedi, Səməd elədi. Da, Səməd qazal, Səməd zəl. Təşəkkürlər. Qalmaqal yaradıb sizi bilərək özünüzdən çıxaran var hələ də? Yox, yox. Hələ olmayıb. Hə, olmayıb. Yox. Olmayacaqdı. Hə, olmayacaqdı. Bakılı balasısan? Bəli, Bakılı balasısan. Azəri balasıyam. Bakılı balasıyam. Bakılı balasıyam. Bakıda doğulmuşam, Bakıda qalasıyam. Bəli. Və yeni nəsil müğənnilərdən istəyirəm danışasınız. Çünki uzun illərinizi bu sənətə sərf edən insanlarsınız. Sizcə onlar nə iz qoyacaqlar özlərinin arxasınca? Səməd müəllim, yeni nəsil, məsələn, Toylar Kralı Səməd Səmədov, Barbi Rühəngiz. Bəs onlar özlərindən sonra nə iz qoyacaqlar? Artıq bizdən cavanlar iz qoyublar. Şov biznesin bir növrəsini qoyanlar Rangiz xanım, Faiq Ağayevdir, Aygün Kazımovadır, Zülfiyə Xanbabayevadır, Brilliant Dadaşovadır, İradə İbrahimovadır. Bunlar artıq
artıq. Rüyadır. Rüya biraz gənc. Gənc və iddialı. Biraz gəncdir. Gənc və iddialı. Bəli, bəli, bəli. Rüya artıq ən zirvədə indi rüyadır. Aha. Ən zirvədə indi rüyadır. Bəs oğlanlardan? Oğlanlardan deməli Abbasdır, Eltondur, Samir Piriyevdir. Qruplar da var da, niyə qruplarımız da gözəl oxuyurlar. Qruplar Şeron qrupudur. Şeron qrupu var, Qala qrupu var. Qala qrupu, Səmədin Qismət qrupu var. Qismət, o deməsək də olmaz. Bəs Səməd Səmədovun o türklərin bir sözü var, veliaht, davamçı. Məsələn, toylar kralı sizdən sonra kim gənc nəsildən ola bilər? Gənc nəsildən, valla, çoxlu gözəl müğənnilər var. Yəni, siz öz davamçınız kimi kimi görürsünüz? Şov baxımından, ifalar, mahnıları dəyişmək, tədbirlərdə özünü göstərmək, pozitivlik. Mənə elə gəlir ki, gözəl müğənnilərimiz çoxdur. Çoxdur. Çox, çox da sevilirlər də, çox istedadlıdırlar. Bəli. Həddindən artıq istedadlıdırlar. Tez də maşallah olsun sənətlərinə görə parlarlar. Amma elə Səməd Səmədov yekdir də. Bəs mənə çox maraqlıdır ki, olur da insan deyir ki, mən özümdən sonra onu görürəm. Onda o fişqalar var, onda o izyuminkalar var. Olar onu verilişin axırında deyim mən. Ha, verilişin axırında Səməd Səmədov öz davamçısı kimdirsə, kimi görürsə, onun adını açıqlayacaq. Bəs Ruhəngiz xanım, Barbie kim ola bilər sizdən sonra, yəni ona da deyə bilərsiniz. Maşallah, indi hamısı öz zahiri görünüşünə fikir verir. Kuklalar var, kuklalar var, amma Barbie, Barbie. Kuklalar var deyir. Bilirsiniz, mən düzdür, Barbie ləqəbi mənə verilibdi, amma giyimimlə əlaqədar olub. Bu, bunu, körpələr bu adı mənə veribdi. Biraz, bu haqda biraz sosial şəbəkədə qalmaqal da oldu. Valla, mənim xəbərim olmadı. Aha. Kim elədi? Sual verdilər, dedim, bu adı uşaqlar mənə deyib, amma onu yazanda başqa cür yazmışdılar. Nə vaxt olub bəs, Hangis xanım bu? Mən elə Səməd Səmədovla oxuyanda, mənim paltarlarım Amerikadan gəlmişdi. Regionda yeganə idi ki, siz paltarlar sizdən. Bir Amerikadaydı, bir sizdə. Yo, Amerikadan gələndə mənim üçün gəlmişdi. Səhniyə ilk dəfə mən giyinmişdim bunları. Toya mən giyinmişdim. Bəs o Barbie adını necə oldu? Ondan sonra da uşaqlar öz gəlinciklərinə baxdılar, Barbie kuklalarına. Toyda, yəni konsertdə görəndə öz valideynləri deyir də Barbie gəldi, Barbie gəldi. O zamandan da onların elə dilindən bu söz düşdü valideynlərin də. Hamı başladı mənə Barbie deməyə. Bəs o sizi... Bəlkə də belə deyə də, gözü götürməyən həmkarlardan eşitmişsinizmi deyən olub ki, nəyə Barbie deyir, niyə Barbie deyirlər, elə olubmu? Yox, qabaq bilirsiniz, yox, belə şeylər yox idi. Ürək təmiz idi, hə? Hə, valla hə. Hərə öz başını salıb aşağı, vallahi tuzlu qazanırdı. Vallaha belə elə idi, hə, həqiqət elə idi. Çox az miqdarda ola bilərdi. İndi elə bir cəngəlliklər qanunudur, o cungli qanununla. Biraz, hə, hə. Kim kimi... Hə, bax, mən Nəsib bəy, onu demək istəyirəm ki, yəni tək geyimim dördü, səhnə mədəniyyətim, oxu tərzim, insanlara olan münasibətim, bəli, insanların mənə olan münasibəti bu adı daha da mükəmməlləşdirdi, ya mənə qarşı olan sevgini, istəyi daha da artırdı. Ay, maşallah, hər zaman sevgidən bol olaq, hər zaman istəkdən bol olaq, amma mənim də istəyim bu ana odur ki, Ruhəngiz xanımdan bir ifada səslənsin. Olsun. Olsun.
Bravo, bravo. Və mən bilirəm ki, Rəhəngiz xanım necə gözəl mahnılar ifa edirsə, elə də gözəl əl qabiliyyəti var, yeməklər bişirir. Və bilirəm ki, gözəl paltar tikir. Əsl həm evdar xanımdır, həm işgüzar xanımdır, həm ifaçı xanımdır. Universal bir xanım, tortlar bişirir. Hə, 10 barmaqda mərifətə Allah on vermiş. 10 barmaqda 10 mərifət. Maşallahlar olsun. Maşallah. Həm də olsun Allaha. Maşallah və əminəm ki, aş da dəmləyirsiniz, axşı. Təbii, təbii. Əgər təbii ki, aş yemək istəyirsinizsə, tamaşa miyad düyülərini alacaqsınız. Çünki çox dadlıdır. Dadı damağınızda qalan yeməklərin sirri həm də onun tərkibində gizlidir. Sevdiyiniz təamların bir çoxunda düyü var. Əgər hələ də düyünün ən yaxşısını axtarırsınızsa, tamaşa miyad düyüləri haqqında demək ki, eşitməmisiniz. Bircə dəfə istifadə kifayətdir ki, tamaşa miyad düyüləri süfrənizin olmazsa olmazı olsun. Özünə məxsus ətir, dad və bişdikdə 7-8 millimetrə qədər artan tamaşa miyad düyüləri süfrənizin əvəz edilməz nemətidir. Ailənizin ən xoş anları həm də süfrə ətrafında keçir. Xoş anlarınıza vasitəçi olmaq da bir ayrı gözəldir. Tamaşa miyad, aşımız bir tamaşa, işimiz bir tamaşa. Paltar da yumağı xoşluyorsunuz, yuyursunuz. Təbii. Yəni, paltar yuyan maşın yuyur. Paltar yuyan maşın olanda elə paltarlar var, əllə yumaq lazımdır, onu da eləyirəm. Bax, əhsən. Görürsünüz, amma paltar yuyan maşında, əziz xanımlar, əllə yuduz, paltar yuyan maşında yuyanda paltarları təbii ki, Lenor'u unutmayın. Lenor paltar yumşaldıcısı çox vacibdir, 4 xüsusiyyəti var. Birincisi odur ki, Lenor paltarları yumşaq edir. İkinci xüsusiyyəti odur ki, təravət qoruyucu texnologiyaya malikdir. Bundan əlavə paltarlarda qırışıqlar azaldır. Ən nəhayət, paltar yuma zamanı Lenor istifadə etdikdən sonra ütü prosesi asanlaşır və siz əziyyət çəkmədən bütün paltarlarınızı rahat ütləyirsiniz. Buna görə məsləhət görülür ki, əziz xanımlar, paltar yuma zamanı yuyucu vasitə ilə bərabər Lenor paltar yumşaldıcısından da istifadə edəsiniz. Hər səhər təravətli paltar geyinmək hissindən gözəl nə ola bilər? Lenor qasalaşdırılmış yumşaldıcı və onun təravət qoruyucu texnologiyası ilə bu təravəti gün boyu qorumağın sirrini tapdım. Səhərdən axşama qədər və mən bunu sevirəm. Lenor qasalaşdırılmış yumşaldıcılar Ariel tərəfindən tövsiyə olunur. Sualı birinci mənə vermək xahiş edirəm. Bütün ümidlərimi puç elədim, Pərviz. Ya səndədir, ya məndə. Lapaç çörək, səndədir. Günel, mütləq bir həmdəmi olmalıdır mı insanın? Mütləq. Güneldir sənin adın. Günel Abdullahi. Bəli. Günel Abdullahi. Bəli, bəli. Neçə yaşın var? 16. Həddi bulğa çatmamsa hələ? Yox hələ. Gecə efirdi, get yat. Bədənində har... Yo, elə suallar ola bilər ki, bağlı. Sən əlində haranı dəyişmək istəyirsən? Deyim. Hayır, əlində elə gecə soğusudur dinə. Çiyinlərimi. Pullu, varlı qızlar nələr vəd edirdilər sənə. İndi mən etiraf eləyim sənin yerinə, qardaş. Evdə yoldaşım baxıraq, evdə getmək var, evdə getmək. Jennifer Lopez gəlsə, duet oxumaq istəsə, Könül xanımdan vaz keçərsiniz. Səmimi olun amma. Səmimi deyim də, yəni ki,
onunla mənimki tuta bilməz deyə, ona görə də Körül xanımı seçərəm. Let's go now. Çapar, çapar, let's go now. Güləş İdman növü ilə məşğul olardı. Artıq gecdən mi olardı? Yaraşardı qulaqlar qırıq belə. Qaqanız gəldi. Yoka, yoka mavaşa geri çudan. Yavaş, Nəsim uşaq vaxtı karateyə gedib. Mən 3 ay 10 gün haradasa getdim və blok çempion olmuşam. 18 mənzil arasında çempion olmuşam. Aparıcılıqdan öncə Xose kimi yarım saatlik toylarda gelmişəm. Gedib yarım saat ancaq bir dənə cütçü bəs elədi. Güzel zamandı, ne güzel gündü. Bugünü sevdiğimle evlenirim ben. Ne güzel doydu, ne güzel dündü. Bugünü sevdiğimle evlenirim ben. Ne güzel zamandı, ne güzel gündü. Bugünü sevdiğimle evlenirim ben. Ne güzel doydu, ne güzel dündü. Bugünü sevdiğimle evlenirim ben. Bəzənib ələvan kirli çıraqlar Rəqs edir böyüklər, oynayır uşaqlar Qoşulub onlara əylənirəm mən Yığılıb gəm olub dəyərli qonaqlar Bəzənib ələvan kirli çıraqlar Rəqs edir böyüklər, oynayır uşaqlar Qoşulub onlara əylənirəm mən Nə gözəl zamandı Nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən Nə gözəl doydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən Nə gözəl zamandı, nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən Nə gözəl doydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən Nə gözəl zamandı, nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl doydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl doydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən. Bəli. Adam belə mahnılar eşidə. Birazdan başlayır. Bizim xalqımıza, başlayır. Bizim millətimizə el şənlikləri yaraşır. Amin. Çörəkli mahnıdır. Bəli, çörəkli bəli, mahnıdır. Bəli. Çörəkli mahnıdır və dostlar, mən istərdim ki, elə çörəkdən danışdıqsa
əppəkdən danışdıqsa, sponsorlarımıza təşəkkürümüzü bildirək. Sopsan Dekorativ Sədəf Boya, ən rəngarəng sponsorumuz. Sopsan Dekorativ Sədəf Boya daxili divar boyasıdır. Çəkildiyi sətlərə divar kağız effekti verir və işığın təsiri ilə dəyişik rəng çalarlarına bürünür. Evlərdə, ofislərdə və atellərdə dekorativ məqsədlə istifadə olunur. Su tərkibli olduğu üçün tamamilə qoxusuzdur. Dekorativ boyaların məkanı təbii ki, Sopsan Boya. Sopsan, dünya boyandıqca gözəldir. Ətraflı məlumat üçün ulduz 45-45. Və Linorun təbii ki, xüsusiyyətləri haqqında sizə informasiya səsləndirdim. Amma əziz xanımlar, diqqətli olun. Çünki indi söyləyəcəyim də çox vacib bir informasiyadır. Paltar yuyan maşında yucu vasitələr üçün olan bölmələri istifadə edirsiniz. Və baxanda fikirləşirsiniz ki, bu bölmələrdən birinə yucu tozu tökdüm. Digərinə ağardıcı əlavə elədim. Bəs üçüncü nə üçündür? Bax, o yer məhz Linor üçündür. O yer Linorun yeridir, biləsiniz. Yadınızda saxlayın ki, Linoru birbaşa paltarların üzərinə tökmək olmaz. Linor yucu vasitə deyil. Ona görə paltarlarımız yumşaq olsun deyə onu yucu vasitə ilə birlikdə istifadə edin ki, paltarlar yumşaq olsun, az qırışsın və asan ütlənsin. Təbii ki, biz... Hə, gözəl ətri var, hə? Rəngiz xanım, çox mən fərqli çeşidləri var. Mən həqiqətən istifadə edirəm. Çox sevirəm o mavi rəngli, sarı, ağ rəngdə bunları çox alıram. Elə bir ki, ətir çox, vurmuşsan çox üzərində. Gözəl, çox ətir, gözəl ətir. O qədər gözəlik gəlir paltarlardan ki. Yalnız Linor, biləsiniz. Həqiqətən. Və yalnız məntiq olsa, nəsib olsa da. Dəyərli qonaqlar, baxırıq monitora zəhmət olmasa. Şəkillərdən ibarət sualımız olacaq. Bəsit, sadə məntiqinizi işə salaraq, o şəkillər hansı mahnını yaradır? O şəkillərdən, təbii ki, sizin mahnılarınız olacaq, digər mahnılar da ola bilər. Sadə məntiqinizi işə salaraq, mahnını ifa edirsiniz. Tapdınızsa ifa edirsiniz. Ağlınıza nə gəldisə ifa edəcəksiniz. Beləliklə, ilk şəkillər... Gözlər, gözlər, baldı, baldı. Gözlər aha, məni o da saldı. Bəli. Rəngiz xanım, düz tapdı Səməd Məlim. Düz tapdı. Bəs sizin versiyanız nə idi? Gözlərə mi? Ya, yəni sizcə bu nə? O süzgün gözlər, de kimi gözlər? Nəsibgildə şənlik var. Yığılıblar qonaqlar. Bugün bizdə şənlik var. Yığılıblar qonaqlar, açılır süfrələr, düzülür tövbələr, gəlin gəlir bugün bizə. Çal, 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 tar kaman bir hava çal, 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 bir oynaq şən hava çal, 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 oynasın qaynanalar, çal, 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 oynasın qaynatalar, çal, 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 qoyulan qız oynasın, çal, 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 bütün məclis oynasın. Mən çox özür istəyirəm. Başa düşdü, yəni gözlər gözləri tapdınız, amma Rusun sözü olmasın, yəni Bakımı çal, çal, çal. Yəni, nəyə görə məhz bu məqamda bu duet səsləndi? Hə? Bilmirəm. Onda növbəti şəkili görək tapa biləcəksinizmi? Baxaq. Duet oxuyun, duet. Tapdınızsa duet səslənsin. Səməd müəllim, ürək var orada, ürək, ürək. Alov, Nərgiz çiçəyi və ayaman. Ürəyim yanar, qəlbim odlanar. Nərgizin yolunu gözlədim ayaman, gözlədim ayaman. Gəl gözəllər, gözəlisən, mənim Nərgizim. Sən ömrümün bəzəyisən, mənim Nərgizim. Gəl gözəllər, gözəlisən, mənim Nərgizim. Sən ömrümün bəzəyisən, mənim Nərgizim. Nərgizim. Bəli, bəli, bravo. Və üçüncü şəkillərimiz. Ay, maşallah. Qışda, şaxta da, buzda. Günəş çimir xovuzda. Hə, Rufa, Rufa. Davay, işlət, işlət beynimi. Hə, Rufa. Fəsillər görsənir. Orada dünya, kosmosdan dünyanın şəkli. Çiçəklər açmasa. Niyə? Biraz da fikirləşin. Üfüqlər tutulsa.
Rəhəngiz xanım, qeyd edim ki, bu mahnı sizin repertuarınızdandır. Bir daha, bir daha, bir daha, bir daha. Bənövşəm. Qış qutarar yay olar, oğlan qıza tay olar, yan yarı gözləyəndən, bir şəgülü ay olar. Gözləməsin, gözləməsin, neyləsin, bu nəsib gözləməsin. Kosmonavt kosmos da gözləməsin, neyləsin. Yox, yox, əziz qonaqlarımız, yox. Bir dəqiqə. Rəhəngiz xanım, orada deməli, qış da var. Aa, məndən olmayacaq. Hə, buyurun. Yaz gələcək. Ha, oxuyun. Gecə gündüz çıraqlasan, var olacaq, yox olacaq. Məndən bir də, bir də olmayacaq. Bəli, bəli. Gözəl qızlar çox olacaq. Beşinci sualımız və sonuncu şəkillərimiz. Ha, dördüncü, hə, dördüncü. Bu qızların telinə bax, incə-incə belinə bax, danışmaqla qanı ilər, gözlərinə, dilinə bax. Bu qızların telinə bax, hə, Rufa. Orada duz da var, hə, duz qabı, hə, duz da var. Rəhəngiz xanım, bu sizin repertuarınızdandır. Mənim. Mənim. Ay, mənim arzu qızım. Ay, mənim arzu qızım. Demək istəyirsiniz, istiyotum duzum? Yox. Yox. Rəhəngiz xanım, sizin mahnınızdır. Mənim mahnımdır. Ay, mənim duzlu akşinim. Ay, mənim duzlu akşinim. Bilmirəm, nəsə. Sizin mahnınızdır. İndi gözləri oxuyamam. Nazlı, duzlu, bərkə nəsə. Belə bir şey var, söz var orada. Vurulmuşam mahnısında. Yox, mən vurulmuşam. Hənim? Mənim mahnım naz edərəm, düz edərəm. Vurulmuşam mahnısıdır. Söz varsa qorxma de, nə söyləsəm düz edərəm. Nə söyləsən duz səfərəm. Yəni o duz axtarıram mən ki, orada duz nəyə görədir? Vurulmuşam o da gözə, duzlu şirin sözə, duz, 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 duzlu şirin sözə. Mən Allahım bir bəlası, gəl duran göz özə. Duz elə özümüzdədir. Duz elə özümüzdədir. Beşinci və sonuncu şəkillərdən sualımız, buyurun. Can, can, mənim çox sevdiyim böyük sənətkar, ruhu şad olsun Mirzə Babayev. Bəli, dünya Arif Quliyev və Mirzə Babayev. Bu şəkillər sizcə hansı mahnı? Arif Quliyev və Mirzə. Kimlər gəldi? Kimlər getdi bu dünyadan, bu dünyadan, arif olan nakam getməz. Bu dünyadan, bu dünyadan. Bravo, düz tapdınız, bravo, bravo. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar və qonaqlar. Bismillah. Necəsiz? Bismillah. Çox sağ olun. Zəhmət olmasa o şəkili bir də versinlər də. Sən məntiq olsa, axırınız. Məntiq olsa, o şəkili verin bir də, zəhmət olmasa. Düz demədim. O şəkili verin, aha. Onlar da, üzr istəyirəm sənətkarlardan. Kimlər gəldi, kimlər getdi bu verilişdən, bu verilişdən. Kimlər gəldi, kimlər getdi bu verilişdən, bu verilişdən. Zövqsüz olan nakam qalar bu verilişdən, bu verilişdən. Zövqlü olan nakam qalmaz bu verilişdən, bu verilişdən. Gecəl seyrə qalsın. Gəldi, kimi də getdi. Aa, mən bildim, o duz yəqin pələngin duzuydu, o duz işarəsi. Pələng, duz. Və təbii ki, həqiqətən kimlər gəldi, kimlər getdi bu dünyadan və kimlər gəldi, kimlər getdi bu sənətdən. Bu verilişdən, bu sənətdən. Bəli, təbii ki, hələ də bir iz qoyur. Arzu edirəm ki, qoyduğumuz iz sadəcə iz olmasın. Bu bir örnək olsun, yaxşı örnək olsun. Təbii ki, mən istərdim ki, bu məqamda öz xüsusi təşəkkürlərimi bildirim. Emil and Modalar evinə, Made in Azərbaycan, Hikmət Hüseynov, əziz dostum, bütün komandaya təşəkkürlər, çox rahatdır.
Emiland hər zamanki kimi çox, bəlkə yüzlərlə parça seçimi var orada. Dünyada məşhur olan parça brendləri var ki, siz rahatça əyninizə çox rahat oturacaq kostyumlar, klubun pencəklər deyirlər hətta. İstədiyiniz bəylər, əgər toya hazırlaşırsınızsa, bir bəyliklər var orada. Təşəkkürlər Emiland Modalar Evi və təbii ki, saç düzümünü unutmaq olmaz. Trend Studio, Master Tural, Instagram səhifəli Tural, bəylər, xanımlar gedə bilərsiniz. Saç kəsimi, saç düzümü, Edelweiss Gül Butiki. Mən çox şadam ki, bizim bax, bütün ətrafımızda olan, bizə dəstək olan dostlar peşəkarlardır. Edelweiss də öz işinin peşəkarıdır. Ruhəngiz xanım da Edelweiss-in gül çələngini, maraqlı o kağızları belə qələmlə burdu. Çox gözəl bir gülə gül qatdınız. Siz də Edelweiss Gül Butikindən dəyərli insanlar üçün dəyərli çiçəkləri hədiyyə edin. Bir diqqət və sevgi rəmzi olaraq. Strafor Kəsim Nahid istənilən tədbirinizdə özəl dekorlar təqdim edəcək. Məsələn, Akşin, sən istəyirsənsə adını yazdırmaq maraqlı hərflərlə, üstündə işıqlar filan strafor kəsimə yığa bilərsən, Akşin yazsınlar. Və İSKA Altxat İsmailov Instagram səhifəli, Xəzər TV-nin rəsmi fotoqrafı İSKA İsmailov. Təşəkkürlər İSKA, təşəkkürlər bizim dostlarımıza, hər birinizə, nəsib Altxat olsa Instagram səhifəmiz. Təbii ki, bu axşam qonaqlarımız gəldi, öz əhval-ruhiyyələrini, öz əhval-ruhiyyələri ilə, öz mahnıları ilə nəsib olsa tarixində bir iz qoydular. Təbii ki, siz Azərbaycan musiqi səhnəmizdə, şov biznesdə öz izinizi qoyan insanlarsınız. Arzu edirəm ki, necə ki keyfiyyətlə, necə ki ürəklə yanaşmasınız işinizə, sizdən sonra gələnlər də o izlə, o cığırla getsinlər və o keyfiyyəti, o sənəti olan sevgini davam etdirsinlər. Var olasınız, Respublikanın əməkdar artisti Ruhəngiz xanım Allahverdiyeva, Respublikanın xalq artisti Səməd Səmədov, təşəkkürlər hər birinizə. İzimiz gözəl olsun, izimiz unudulmaz olsun və unudulmaz günlər nəsibiniz olsun inşallah. Nəsib olsa, görüşəcək. Ruhəngiz xanımın ifası ilə gecəniz xeyrə qalsın deyirəm, amma DJ Tural, o da əminəm ki, DJ-li sahəsində öz izni qoyacaq. Çünki çox pozitivdir. Tural, bir dənə pozitiv nəsə, bir tuş. Bəli dostlar, elə bu pozitiv notlarla da gecəniz xeyrə qalsın. Ruhəngiz xanımın ifası ilə. We'll be right back.
saatte, akşam 11 tamamda. Ailenizin xəzərində, nəsib olsa ifirdə. Maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək maraqlı rubrikalar. Hamı həyəcanla gözləyir və budur qarşınızda nəsib.